ABŞ-ın Syracuse Universitetinin Hüquq Fakültəsinin məzunu Emin Aslanov iyunun 4-də saat 17:00 radələrində Bakı Bulvarın qarşısında naməlum istiqamətə aparılıb. Yaxınlarının sözlərinə görə, onu 3 mülki şəxs 90XC017 nömrəli avtomobilə mindiriblər. Hadisədən 30 dəqiqə sonra yaxınları Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat veriblər. Seçkilərin monitorinqi və demokratiyanın tədrisi mərkəzinin sədri Anar Məmmədlinin Meydan TV-yə verdiyi məlumata görə, həmin mülki şəxslər Emin Aslanova özlərini təqdim etməyiblər. Qəribədir ki, ərazidə kameralar quraşdırılıb. Emin Aslanovun tapılması niyə müşkülə çevrilib, anlaşılmır. Ötən 2 saatdan çox müddətdə 102 xidmətinə müraciətimizə reaksiya yoxdur. Öyrəndik ki, 39-cu polis bölməsində məsələni araşdırırlar. Sonra 9-22 sayılı polis bölmələrində Baş Şəhər Baş Polis İdarəsində Baş Mütəşəkkil Cinayətkarlıq Mübarizə İdarəsində olduq. Təəssüf ki, cəhətlərimizə baxmayaraq Emin Aslanovun hara aparıldığı yaxud oğurlandığı haqda məlumat ala bilmədik. Artıq Emin Aslanovun nişanlısı Səbari rayon polis bölməsinin 39-cu polis idarəsinə ərizə ilə müraciət edib. Yaxınları vəkil Elçin Sadıqovla müqavilə bağlayıblar. Lakin Anar Məmmədlinin sözlərinə görə hələlik Emin Aslanovun yeri bilinmədiyindən hansı addımın atılacağı məlum deyil. Emin Aslanov bir sıra təşkilatlarda hüquqşünas kimi çalışıb. O, həm də Avropa İnsan Haqları Məhkəməsində şikayətlərin hazırlanmasında iştirak etmiş şəxsdir. Gənc hüquqşünas 4 gün öncə ABŞ-da təhsilini başa vuraraq Azərbaycana dönüb. Hazırlanmasında iştirak etmiş şəxsdir. Azərbaycanın gənc hüquqşünaslarındandır. Elə 2 ildir ki, xaricdə idi, təhsil alırdı. 4 gün öncə də ABŞ-da Syracuse Universitetində hüquq üzrə magistr təhsilini aldıqdan sonra Bakıya qayıtmışdı. Yəni, heç dostlarınla, yaxınlarınla görüşməyə fürsət belə tapmamış, dərhal onun yoxa çıxması, onun və yaxud da saxlanması, yəni əlimizdə dəqiq məlumat yoxdur, belə bir hal çox üzücü olaydı. Biz bundan çox hiddətliyik ki, yəni onun ailə üzvlərinə, yaxınlarına bundan bağlı heç bir məlumat verilmir. Faktiki olaraq bu hadisə onun oğurlanması barədə belə deyək, düşünməyə əsas verir. Çünki 4 nəfər mülki geyinmiş şəxs yaxınlaşıb, hara aparılacağını, nə üçün aparılacağını bildirmədən, yaxınlarına məlumat vermədən artıq 4 saatdan yaxındır ki, Emin yoxa çıxıb. Yəni, bu hadisənin özü, bu olayın özü Azərbaycanda hüquq sisteminin, Azərbaycanda ictimai əsasının hansı formada qorunmasına dair əyani sübutdur.